Aziz izleyiciler, yine komple ameliyatlarımızdan biridir. Yani bir ameliyatta bir neçə prosedurlar həyata keçirəcəyik. Pasiyentimizdə nə olacaq? Bədən şəkilləndirmə, kürək nahiyyəsi pilidir, lipasaks edəcəyik. Hepatik 7D cihazımız da hazırdır. Bilirik ki, riski yoxdur, ölüm riski yoxdur və tez sağalma verir, dalgalanma olmur, çökmə olmur. Qarın nahiyyəsində dəri sallanması var, iri qarın var, diastazı var, onu da lipabdomlə plastik edəcəyik. Ayaqlarda düzləşdirmə, bundan başqa bu rinoplastika ameliyyatı icra edəcəyik. Kök hüceri prosedurları üz nahiyyəsinə, boyun yırtığı var, bel yırtığı var və dizlərində artroz var. Kök hüceri prosedurunu ilə də bunları aradan götürəcək. Bütün bu əməliyyatlar bir gündə, yəni bir neçə saat ərzində həyata keçiriləcək. Sizə nəticəni paylaşaram.